Döşəmaxı cəmatını bağrıma basıram. Bütün qonaqları bir qardaş kimi, bir əmi kimi. Xahiş edirəm, mənə asla müşahidə edinən ki, mənim öz səsim özümə çatmır. Deyir, burdan yetimlərin ümidi gümanı çıxıb. Burdan dastan çıxıb, divanı çıxıb. Burdan Nəsimin əxəqanı çıxıb. Bilinmir bu yurdun özü uzağı. Sən qadovu yalarım ala Şirvan torpağı. Xoşbaxt o oğlandı gözümü vardır. Onun iradəsi, əzmi vardır. Mirzə Ələkbər Seyid əzmi vardır. Susturublar o qədər dili dodağı. Sən qadovu yalamay Şirvan torbağı. Tanrı ləhcəsi zarafəti ilə, qonaqpərvər olan cəmahəti ilə, dünyanı oturtdu muğaməti ilə, alimdir muğamı şamı çırağı. Sən qalı uyalamay Şirvan torbağı. Xoş günlərə çıxsın hər bir çağamız. Köməkində dursun Şeyx-i Eyyub babamız. Hanı şakirimiz Məmməd ağamız. Ağa Murad gəlsin, ne olarsa yağısan, qadı uyalım, ay Şirvan torpağı, ay Şirvan torpağı. Nənələrin dilindən nağıllar çıxıb, papaqlar altından ağıllar çıxıb, 8 dənə səndən lotular çıxıb. İndi hardan tapım ələ oğlanı, qadı uyalım ay Şirvan torbağı. Kimisi dövlətli, kimisi varlı, kimisi kasıbdi əhdinə düz ehtibarlı. Mikail Müşvil, Cəfər Cabbarlı, səni salamlayır Altağac dağı, sən qadıvı alamay Şirvan torpağı. Dünyada axtarıram mərdimiz böyük, mərd kəsirik qardaş şərtimiz böyük, amma üstümüzdə bir dənə dərdimiz böyük. Hasan qaytaracaq biz Qarabağı, sənin qadavı alım, ay Şirvan torpağı, ay Şirvan torpağı. Malik Xamis üçün Arzu Muraddır. Hamisdən maliksin, qol deyil, qanat deyil. Bu gecə nə gözəl məclis yaratdı. Hər gələnlər öz təbrikin söyləyir. Salam ay Şamaxı, axşamın xeyir, ey axşamın xeyir. Xoş gəlsin üzvə həftələr, aylar. Yığılsın dünyadan bu ahuvaylar. Aa, toy görsün, ay Allah, gəlmə balalar. Bunu şirin dillər, dodaqlar deyir. Salam ay Şamax, axşamın xeyir. Qoca dünyamızın sərbaxtısan sən, rayonlarımızın ən gözəl xoşbaxtısan sən. Bir şey unutma, Azərbaycanın paytaxtısan sən. Bunu pramay bu yetim eyvaz deyir. Salam ay Şamax, axşamın. Qırılır cümlə müsəlman, qəmi kədərdən xəbərim var. Gündə bir xəbər çıxır, təzə xəbərdən xəbərim var. Dedilər televizorda sabah səhərdən xəbərim var.
Güya dünya düzelecek, sen inanırsan ben inanmıyorum. Korkudur beni her gece gördüğüm rüya. Getti İraq dalıcan, gedi Libya. Kan ağlayır bugün Misir, Suriye. Dünya düzelecek inanırsan ben inanmıyorum. Yaşlılar kırılıp yamana çatıp, ümidimiz puç olup cumana çatıp, tələsmə növbə İrana çatıp, dünya düzələcək inanırsan, mən inanmıram. Verdi yağılları yelə getdi qardaşım, çox kətləri selə getdi qardaşım. Unutma Kırım da bele gitti kardeşim. Dünya düzelecek inanırsan ben inanmıram. Ot zaman tapıram takam yabama, şikayet eleyeceğim göyde babama. Ne istiyor Putin, ne istiyor Obama? Dünya düzelecek inanırsan ben inanmıram. Qoy mərdi mazarı həmişə günah saxlasın. Geçsin dalıca nəfsi tamah saxlasın. Yazıq Azərbaycanı Allah saxlasın. Dünya düzəlizə inanırsa həmmə inanmıram. Ay burad inanmıram. Kimisi var dövləti pişdi qardaşım. Kimisi var topladı vətəndən köçdü qardaşım. Dekabrın 21-i Qurttəpədə keçdi qardaşım. Güya düzələcəkdi dünya inanırsa. Şair, sənə qurba oğlum söz de inansə. Sözü de deyəndə düz de inansə. Deyirlər İsrafil zurna çalanı gözdə inansan. Güya çalındı düzələcək dünya inanırsan. Haqsızlar haqlını durub döyəndə, zalimlar kasını fəqri döyəndə, deyirdilər dəbənin quyruğu yerə dəyəndə, dünya düzələcək inanırsan. Ola mən inanmıram. Yaxşı da gedəcək, yaman gələcək. Ümidimiz qırılacaq, güman gələcək. Eyvah, and olsun Həzrət Abbasa bay, Mehdi sahibi zaman gələcək. Onda düzələcək dünya, mən inanıram, mən inanıram. Mən yazıram qardaş sözə hazırı. Oxu deyibazlığın yazan yazırı. Sözü salamlayıram ay fevqalanın işçiləri, fevqalada nazırı. Dünya düzələcək inanırsız, mən inanmıram. Yolumuzdan qardaş döndürün bizi, qalxanda dağlardan endürün bizi, evimiz yananda söndürün bizi, söndürün bizi. Baxıram bu yanı dağ, o yanı eşik. Evimize deyirik kardeş ev eşik. Günde yanır 70 tane evden eşik. Size kurban olun söndürün bizi, söndürün bizi. Mənə hədə qorxu gəlib,
fikirləşmə ağladarsa. Bilirəm ki